Salam değerli dostlar, hər birinizi xoş gördük. Pis, yaxşı həyatdır, heç də həmişə kimisə həyatında istəyir fəhli olsun, istəyir prezident olsun. Heç kimin həyatında daimi yüksəliş olmur, yaxud da daimi eniş olmur, hər ikisi olur. Ona görə də ötənlər ötdü, belə bir söz var fəlsəfədə deyir. Keçmiş keçib gedib, onu düzəltmək olmur, gələcəkdə məhçul, yəni bilinmir. Biz bugün üçün üzərimizə düşənləri eləməliyik ki, belə deyim ki, uğurlu, mənfəətli nəticəyə vara bilək. Bugün media məndən sorğu götürdü, bir neçə jurnalist zəng vurdu. Bu sizin üçün vacibdir deyə deyirəm. Vanga belə deyib, deyir ki, nə bilim, atom bombası atılacaq. Deməli, görün nə vəziyyətə salırlar ki, insanları. Bir şey olan kimi yalanan deyilər, Nostradamus bu barədə deyib, Vanga bu barədə deyib, Zirəddin bu barədə deyib. Və deyirəm, mənbəni göstərin, harda deyib, hansı kitabda yazılıb, hansı köhnə mənbələrdə yazılıb, ortalığa çıxmır, harda deyib. Deyirəm ki, Vanga bürc haqqında heç bir proqnoz verməyib, ümumiyyətlə, bürc barədə anlayış yoxdur, yenə də qəbul eləmirlər. Doğru deyəndə qəbul eləmirlər. Amma bu dəqiqə götürüm yazım kanalımıza ki, Vanga deyib ki, nə bilim, Xankəndində filan vaxt müharibə olacaq. Dərhal hamı inanacaq. Heç deməyəcəklər ki, bunu hardan götürmüsən, hansı mənbədən götürmüsən. Bax, belə bir yanaşmalar var, belə bir qəribədir. İnsanlar qorxmaq istəyir, insanlar təlaş keçirmək istəyir, insanlar vahimələnib dünyanın sonunun gəldiyini düşünmək istəyir. Amma mihbin gələcəyə, xoş ovqata sanki köklənmək istəmirlər. Hamısını təksib elədim. Nə bilim, bürc haqqında proqnoz, Zirəddin, kanalımızdan yəqin ki, bilirsiniz, Zirəddin Rızayev özü açıq dedi ki, mən bürcünlə məşğul deyiləm, astrologiya ilə məşğul deyiləm, proqnoz vermirəm, maşinliklər özü də belə dedi, dələduzlara, fırıldaqçılara, şarlatanlara inanmayın. Amma yenə də onun şəkilini qoyub deyirlər, bu ay üç bürc pulun içində üzəcək. Nə bilim, Nostradamus belə deyib, Nostradamus qaraskop deməyib, astroloji proqnoz deməyib ümumiyyətlə, hansı bürcünə gözləyir. Hər il sanki, həmişə dediyim kimi, qəbirdən çıxardırlar, müsabə alıb sanki, təzin yerinə qoyurlar. Hamısını təksib elədim, dedim, mənbə göstərim. Bax, deyin ki, 90 neçənci ildə çıxan bir kitabda Vanga belə deyib. Hansısa bir köhnə süjetdə, sağlığında bir o video linti göstərin, harada deyib, bu adam yazı da yazmayıb. Nostradamusun hansı senturiyasının hansı maddəsində bu deyilib. Qoyun ortaya, çıxmış kitablar var qalın-qalın. Ortaya qoyun mən də deyim, Ukrayna, nə bilim, atom bombası atılacaq, ay nə bilim, Rusiya belə olacaq, heç bir şey yoxdur. Yəni, onu sizinlə bölüşmək istədim ki, yəni ki, xəbərlərdə çox görürsünüz. Nostradamus belə dedi, o 21 dekabr 2012-ci ildə dünyanın sonu ilə bağlı məsələlərdə bu barədə kifayət qədər danışdıq. Yenə də aldadacaqlar sizi, yenə də inanacaqsınız. Təbii ki, hamınıza aid deyil. Sabah yenə desələr, avqusta dəhşətli bir şey deyib, Nostradamus hamı başlayacaq əsməyə, coşmağa, jurnalistlər də tökülüşəcək üstümə. Kimsə yalandan mən durub izah verməliyəm, mən də vermirəm, ümumiyyətlə. Qərara gəlmişəm ki, televiziyalardan, digər YouTube kanallarından, bu açıqlamalardan uzaq duram ümumiyyətlə.